Sabunçu rayon Zabrat 1 qəsəbəsində yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Qeyd etdiyim kimi Zabrat 1 qəsəbəsindədir. 81 nömrəli məktəbə çox yaxın məsafədədir. 1,8 sotdan inşa olunub. Qoşadaşdır, kommunal və kombi xətləri çəkilib, kanalizasiya sistemi də mərkəzidir. Evdə uzun müddət yaşayış olub və hal-hazırda yaşayış yoxdur. Həyətə də bir maşın rahatlıqla daxil olur. Videonun əvvəlində də göstərdim, yolu da asfaltdır. Sağ tərəfdən də zirzəmi hissəsinə keçid mümkündür. 81 nömrəli məktəbə çox yaxın məsafə. Ətrafı yaşayışdır, qoşadaşdır. Daxil olaq evə. Dəhliz hissəsi tavan hündürlüyü 3,10-dur. Sağda yataq otağı. Və bura qonaq otağı. Və ikinci otaq. ...81 nömrəli məktəbə 21 saylı poliklinikaya yaxın məsafədədir. Tam mərkəz hissədə yerləşir. Hamam və sanitar qovşağı. Və girişdə sol tərəfdə isə mətbəx. Evin yerləşmə yeri qeyd etdiyim kimi Zabrat 1 qəsəbəsidir, kürsülü və qoşadaşdır, ətrafı yaşayışdır. Qiyməti 79 min manat. Real alıcılar üçün də endirim olunacaq. Qiyməti yenidən qeyd edim 79 min manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.